Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir. Bugün sizlərə yeni yaşamalda super təmirli, çox gözəl bir mənzil təqdim edəcəm. Videoya keçməzdən öncə kanala abunə olub videoları bəyənməyi və mənzillər haqqında fikirlərinizi bildirməyi unutmayın. Gəlin vaxt itirmədən bu gözəl mənzilin təqdimatına başlayaq. Deməli, mən hal-hazırda mənzilin girişindəyəm. Gördüyünüz kimi giriş qapısıdır. İstəyirəm proyekti başa salın. Deməli, keçirik buradan, bizi qarşılayır. Geniş bir dəhlizdir. Sol tərəfdə yığma şkaf üçün geniş bir ərazimiz var. Bu sol tərəf başdan başa. Buradan gəlirik. Orta dəhlizdə yataq otağıdır. Sol tərəfdə zalımız studiyadır və sanuzeldir. Keçək birinci istirən zaldan başlayaq, zal studiyadan. Mənzilimiz zal studiyadır. Onu da qeyd edim ki, istilik sistemimiz kombidir. Kombidə qurlaşdırılıb. Deməli, iki balkonu var idi mənzilin. Həm yataq otağından, həm zaldan. Mənzil sahibi balkonu aranı açdı və buranı studiya zal kimi mətbəx yığdı. Və burada da gördüyünüz kimi hər şey, bütün şərait qurulub. Onu göstərim. Yəni, qaz, su, işıq burada daim edir binamızda. Yəni, mənzilimiz də qazlı kupçalı mənzildir. Ümumiyyətlə, zalımız geniş olduğu üçün, yəni balkon açılandan sonra proyekt ideal gördü. Yəni, sol tərəf divan kreslo üçün, bu tərəf televizor üçün artıq xətlər atılıb o heç. Təmirimiz həqiqətən çox gözəldir. Ağ işıqlı bir evdir, həqiqətdindən artıq. Yəni, spot işıqlar olsun, çilçıraqlar olsun, yüksək səviyyədədir. Mənzilimiz yerləşir yeni yasamalda, Bravo supermarketlə üzbəyüzdə. 18 mərtəbəli binanın 11-ci mərtəbəsindədir. 59 kvadrat sahəsi var. Bir otaqdan iki otağa düzəlib. Proyekti də mən sizə göstərdim və burada bizim yataq otağımızdır. Gördüyünüz kimi burada çilçıraqlı. Hər şey ümumiyyətlə mənzildə hazırdır. Sadəcə olaraq əşyalarınızı alacaqsınız. Yəni mətbəx mebellə quraşdırılıb. Əşyalarınızı alırsınız, köçürsünüz. Bu hissədə isə balkondur. Və buradan keçək, sanuzel təqdim edin və yavaş-yavaş videonu yekunlaşdıraq təqdimatımızı. Və bu hissədə bizim sanuzelimizdir, gördüyünüz kimi. Mənzildə hər şey, yəni həqiqətən ideal işlənib. Yəni, çox gözəl bir, ümumiyyətlə, proyekt çox gözəldir. Həm dəhlizimiz olsun, çox geniş bir şkaf yığmaq üçün ərazimiz var. Tamfon sistemi də o yerində. Və buradan da dəhlizdən bütün otaqlara qapı açılır. Deməli, gəlin yavaş-yavaş son məlumatları verim. Deməli, mənzilimiz yerləşir yeni yasamalda. Bravo supermarketlə üzbəyüzdə 18 mərtəbəli binanın 11-ci mərtəbəsindədir. Binamızda qaz, su, işıq daimidir. Ümumiyyətlə, mənzilimiz də kupçalı mənzildir. İpotekaya yararlıdır. Bir otaqdan iki otağa düzəlib 59 kvadrat sahəsi var. Və gördüyünüz kimi də mənzilimiz super təmirlidir. Təmirdən sonra da yaşayış olmayıb. İstilik sistemimiz kombidir, dəhlizimiz sanuzeldir, isti poldur. Və mənzilimizin başlanğıc qiyməti 110 min manatdır, əziz izləyicilər. Gördüyünüz bu gözəl mənzilə sahib olmaq istəyirsinizsə, 110 min manat mənzil sahibi tərəfindən verilən qiymətdir. Və proyekti də mən sizə dedim, iki balkonu var idi, zalın özünün balkonu, yataq otağın özünün balkonu. Mənzil sahibi balkon aranı açdı və studiya zal kimi belə bir gözəl, geniş zal yaratdı. Belə izləyicilər, bizi izlədiyiniz üçün təşəkkür edirəm. Əgər əlavə suallarınız olarsa, aşağıda verilən nömrə ilə əlaqə saxlayarsınız. Təşəkkür edirəm, sağ olun.